Əmazda da zor meyxana gecik, ama bunu çekip at bağırzade bəhrama. Nigar çekirsənsə Instagrama, videonun altında tağ eyliyersen. Videonun altında tağ eyliyersen. Nigar sən də işi yaxşı bilirsən, dərdin olanda aydınla bölürsən. Ciddi söz deyirəm, sən də gülürsən, gedib başqalarına lağ eyliyersen. Gedib başqalarına lağ eyliyersen. Siz kimsiniz burada? Bəhram qədəş, sənə də yığmışıq cana. Mən də gəlmişəm bura handan hana. Sən üçün o qədər didim meyxana. Sən üçün o qədər didim meyxana. Düşəndə bəlkəm qonaq eləyərsən. Ama düşün basın bayram. Qonaq yox bir. Orucluğu vaxt nə qonaq? Mən sənə deyirdim də axırda belə eləyəcəyim. Allah dayı da. Mazda da.